İndi isə sizi Tovuzda həyətində sitrus meyvələr yetişdirən bağbanla tanış edəcəyik. Bu işindən zövq alan 68 yaşlı Tovuz sakini yetişdirdiyi meyvələrlə həm də ailəsinin ehtiyaclarını ödəyir. Qərb bölgəsi üçün xarakterik olmayan subtropik meyvələri Bozalqanlı kənd sakini Novruz Qurbanov öz həyətində əkib. O əvvəl limonun 4 növünü, daha sonra isə digər subtropik bitkiləri becərib. Təqaüdə çıxandan sonra İnsan istərsə bəz məşğulat tapmalıdır. Mən də belə sitruslarımı götürdüm, dipçəklərdə bəslədim. Ancaq son vaxtda gördüm, evdə darlıq edir. Ona görə də gətirdim buraya etdim ki, burada geniş olsun. Bağban şaxtalı havada bitkilərin məhv olmaması üçün istixana da yaradıb. Bitkilər kimyəvi kübrə tələb etmədiyindən iqtisadi cəhətdən də səmərəlidir. Müsahibim deyir ki, becərdiyi məhsulları satışa çıxarmır. Səbəb isə... İnsan buradan mənəvi zövq alır. Və eyni zamanda evin, ailənin müəyyən ehtiyacları ödəmək üçün ən çox qışda sitrus meyvələrə ehtiyac çox olur axı. Soyuq dəymə qarşı, qripə qarşı bunlar xeyri şeylərdir. Yəni ehtiyacımızı da ödəyir bir növlər. Novruz Qurbanov deyir ki, kiçik istixanada becərdiyi subtropik bitkiləri gələcəkdə artırmaq fikrindədir. Şəhlə Poladova, Hicran Nəsəbova, Samir Qarayev, Tovuz.